Salam, xoş gördük hər birinizi. Bugünlər mən çox ləzzətli, çox dadlı, görünüşü mükəmməl bir yemək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 2 ədəd yumurta, 1 çay qaşığı duz, 2 yemək qaşığı alma sirkəsi və 1 stəkan soyuq su əlavə edib bunları yaxşı qarışdırıram. Yaxşı qarışdırıb həll etdikdən sonra üzərinə 4 stəkan öncədən ələdiyim unu hissəsi əlavə edib qarışdırıram. Dördüncü stəkandakı unu da əlavə etdikdən sonra xəmiri yoğurmağa başlayıram. Xəmiri yaxşı yoğurduqdan sonra iki hissəyə böləcəm. Xəmiri masanın üzərinə əlavə edib, biraz da masanın üzərində yoğurduqdan sonra iki hissəyə bölüb, salafan paketlərin içərisinə yerləşdirib, soyuducun buzluq gözündə 10 dəqiqə gözlədəcəm. Xəmirlər soyuducun buzluğunda gözləyincəyə dək içlik hazırlayıram. İçlik üçün 500 qram toyuq filesini xırda kub şəklində doğrayıram. Toyuq ətini doğrayıb bitirdikdən sonra 1 ədəd qırmızı şirin bibəri xırda kub şəklində doğrayacağım. Qırmızı bibəri doğrayıb bitirdikdən sonra 1 ədəd yaşıl bibəri də xırda kub şəklində doğrayıram. Bibərləri doğrayıb bitirdim. İndi isə soğanı xırda kub şəklində doğramağa başlayıram. Soğanları da xırda kub şəklində doğrayıb bitirdim. İstidilmiş tavanın içərisinə bir qədər bitki yağı əlavə edib, soğanları içərisinə əlavə etdikdən sonra biraz qovuracağım. Soğanlar bir qədər qovrulduqdan sonra kub şəklində doğradığım toyuğun filesini də əlavə edib, biraz qovururam yenidən. Toyuq əti ilə soğan birlikdə biraz qovrulduqdan sonra üzərinə xırda doğradığım qırmızı və yaşıl bibər də əlavə edirəm və üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı qırmızı şirin toz bibər, yarım çay qaşığı qara istiot, yarım çay qaşığı da sarı kök əlavə edib qarışdırıram və qapağını bağlayıb qovrulduqdan sonra birlikdə ocağın altını söndürəcəm.
Ve 10 dakika keçdi. Xəmirlərimi soda zumbuluq gözündən çıxardıb. Hər xəmir için 250 gram margarin yağı istifadə edirəm. Xəmirlərimi qat-qat xəmir hazırlayacağım. Siz istəsəz kərə yağından da istifadə edə bilərsiniz. Yağı əlimlə bu qaydada yuvarlaq top halına gətirib xəmirin içərisinə yerləşdirdikdən sonra yaymağa başlayacağım. İndi isə masanın üzərinə un səpib xəmiri yaymaya başlayıram. Xəmiri yayarkən bol undan istifadə etmək lazımdır ki, xəmiri rahat şəkildə yaya bilək deyə. Xəmiri bir qədər yaydıqdan sonra hazırladığım yağı içərisinə yerləşdirib xəmirin orta hissəsinə yerləşdirib üzərini xəmirlə bağlayacağım. Yağı xəmirin içərisinə yerləşdirdikdən sonra əlimlə bu qaydada basıb xəmiri yastılandırıram ki, yaymaq rahat olsun deyə. Xəmiri yayarkən diqqətli yaymaq lazımdır, yəni ehtiyatlı olmaq lazımdır ki, xəmir partlayıb yağı dağılmasın deyə. Xəmiri bir qədər yaydıqdan sonra təkrar bükməyə başlayıram. Təkrar büküb yenidən yayacağım xəmiri. Qat-qat xəmir hazırladığımız için bu qaydanı 2-3 dəfə təkrarlayacağım yenidən. Ən sonda xəmiri olduqca böyük yayaraq nazikləşdirdim. İndi isə faliqa kağızını istekan üzərinə dolayaraq istekan forması verəcəm. Falkanı istekan üzerine mühkem şekilde, sıx şekilde yerleştirmek lazımdır. Falkanı istekan üzerine yerleştirdikten sonra xəmiri bu qaydada uzun sov şekilde kesip istekan üzerine dolayıram. Xəmiri istekan üzerine doladıktan sonra alt hissesini bu qaydada bitiştiririm. Xəmirin kənar və alt hissəsini yaxşı bitişdirdikdən sonra istekanın içərisindən bu qaydada çıxarıram. Gördüyünüz kimi çox rahat şəkildə çıxır, heç çətinliyi yoxdur. Ən sonda üzərinə yumurta sarısı çəkib ağ küncüt sərpəcəm üzərinə. Mən xəmirlərimi hazırlayıb yağlı kağız sərilmiş soba listinin içərisinə yerləşdirdim və öncədən isitdiyim 250 dərəcəli sobada 15 dəqiqəyə bişirirəm. Artıq gördüyünüz kimi bişibdi. Falqaları çıxarmağa başlayıram. Falqalar gördüyünüz kimi çox rahat şəkildə çıxır. Yəni heç çətinliyi yoxdur. Falqaları çıxarıb bitirdikdən sonra hazırladığım içlikdən kasaların içərisinə əlavə edirəm. İçlik əlavə edib bitirdim və üzərinə rəndələdiyim Holland pendirini əlavə etdikdən sonra sobaya yerləşdirirəm. Sobada üzərindəki pendirlər əriyincəyə dək bişirəcəm. Sobada 5 dəqiqə qaldıqdan sonra çıxarıb üzərinə 1 ədəd qara zeytun və 1 ədəd kiçik ölçülü pomidor əlavə edib və görünüşünü daha da gözəlləşdirmək üçün keşniş yarpağı düzürəm hər kasanın içərisinə. Keşniş yarpağı düzürəm. Gördüyünüz kimi çox gözəl görünür. Və budur. Mənim yeməyim hazırdır. Çox gözəl, çox ləzzətli, mükəmməl.
mükemmel, tadına doymayacağınız bir yemektir. Mütləq hazırlayın. İnanın ki, peşman olmayacaksınız. Hazırlayacak olanlara önceden niş olsun deyirəm. Ve kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq için abunə olub beğenmeyi ve zil sesini aktiv edin ki, paylaşdığım videolarda anında haberdar olun. Ve videolarımı sonradan izleyip yaxınlarınızla paylaşmayı unutmayın. İzlediğiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik, sağ olun.